Əziz tamaşaçılar, bizim verilişimiz bugün tam sürətiyle gelmeyden, bu əziz gündə, yəni yeni ilə 4 gün qaldı, gene bir dənə qaşıyam, bir başka bir... Canım 4 gün qalıb, 3 gün qalıb, 32-sindəndir bəyə. Yox, 28-29, 30-31, Oscar'dan alır. Hə, yaxşı. Qulaz, belə olanda 3 olur, belə sayandı, barmaqla sayandı. Görürsün, barmaqla sayandı 4-də çevrilir. Gəl, Eldana nə söyləyəcəksən bu dəqiqə? Ponça nə söyləyəb, canım ponça, bugün ponçam təkdir. Ya, hər halda fəda instrumental ansambl da buradadır. Hə, Agü, mikrofonu lütfən. Hara ildi bu mikrofonu? Təşəkkürlər, təşəkkürlər sənə.